Vəleykum salam və rahmetullah və bərəkətuh. Deməli, qardaş sual verir ki, görürsən ki, bəzi bacı və qardaşlar onlarda olan nemətləri bir növ cəmaata tez-tez nümayiş etdirirlər. Misal üçün, nə bazarlıq ediblər, hansı ölkələrə səfər edib dincəliblər, nə yeyiblər, nə yeyib içirlər, övladları nə geyinir, həmçinin özləri və buna baxanların içində ola bilər, eləsi olsun ki, bu nemətlərdən məhrumdur. Bəlkə də hətta övladı olmur, övladı xəstədir, əlildir və s. Bu cür şeylər, bu cür şeylər göz dəyməyə səbəb ola bilərmi? Çünki olur ki, dünyanı gəzip dolaşan bəzi insanların başına müsibətlər gəlir. Eləsi var ki, gəlmir. Xülasə, elhamdülillah, o salat və salam ala Rasulillah. Qardaşın sualı doğrudan, yəni Ərəblərdə bir misal var, deyilir ammət bihil bəlva, yəni hər kəsi, yəni bu problem hər tərəfi bürüyübdür, hər tərəfi sarıb bu problem həqiqətən də. Bu da sosial şəbəkələrin yayılması ilə, internetin yayılması ilə əlaqədardır ki, insanlar yəni hansısa xeyri, hansısa şəri qısa bir zamanda hər yerə paylaşa bilirlər, həmçinin öz xoş anlarını və s. çəkib istər şəkil, istər video halında paylaşa bilirlər ki, bunun bəzi insanlar doğru hesab etsələr də bunun bir çox məfsədələri, zərərləri vardır. İlk öncə belə qardaşlara onu tövsiyə eləmək istəyərdim ki, yəni dünya həyatının həqiqətini bilsinlər və baxsınlar ki, dinimiz bizə dünya həyatının həqiqəti barəsində nə buyurur. Və Allah Teala Quran-Kərimdə buyurur ki, وَعْلَمُوا إِنَّمَا الْحَيَاةُ الدُّنْيَا لَعِبٌ وَلَهْوٌ وَزِينَةٌ وَتَفَاخُرٌ بَيْنَكُمْ وَتَكَاثُرٌ فِي الْأَمْوَالِ وَالْأَوْلَادِ Və Allah Teala buyurur ki, bilin ki, dünya həyatı oyun və əyləncə, bəzək-düzək və bir-birinizin yanında öyünmək və həmçinin var dövləti və oğul uşağı çoxaltmaq istəyindən ibarətdir. Allahu Akbar. Sonra isə deyir ki, Allah Subhanahu Teala, كَمَثَلَ غَيْثٍ أَعْجَبَ الْكُفَّارَ نَبَاتُهُ ثُمَّ يَهِيجُ فَتَرَاهُ مُصْفَرًّا ثُمَّ يَكُونُ حُطَامًا. Sonra isə deyir ki, bu elə bir yağışa bənzəyir ki, ondan əmələ gələn bitki əkinçiləri heyran edir. Sonra o quruyur və sən onun sapsarı olduğunu görərsən. Sonra isə o nəyə dönür? Çöpə dönür. Və sonra deyir ki, "Va fil axirəti azabun şədidun və mağfiratun minəllahi və ridvan və mal hayatud dunya illa mataul qurur." Sonra isə deyir ki, Allah Subhanahu taala kimisini axirətdə şiddətli əzab, kimisini də bağışlanma və razılıq gözləyir. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyil. Ona görə də daim insan dünya həyatının həqiqətini öz gözləri önündə tutmalı və dünya həyatının nə olduğunu bilməlidir ki, bu cür şeylərə insan aldanmasın. Həmçinin Allah Subhanahu ve Teala Quran-Kərimdə Ali İmran surəsi 14-cü ayədə də buyurur ki, Züyyinə linnəsi hubbuş şəhəvəti minən nisəi vəlbənin vəlqanatirəl müqantarati minəzzəhəbi vəlfiddəti vəlxeylilmusəvvəməti vələnəami vəlhərs Zəlikə mətəul həyatud dünya Vallahu indehu husnu məəb. Allah Teala buyurur ki, bu ayədə qadınların, uşaqların, yığın-yığın malqaranın və əkin yerlərinin verdiyi zövqlərə olan istək insanların gözünə gözəl göstərilmişdir. Bunlar dünya həyatının keçici zövqüdür. Gözəl qayıdış yeri isə Allah yanındadır. Və əziz qardaşlar, yəni bu cür şeyləri eləmək, öz hara getdi, yəni şəkil çəkmək, hara getdi, bir çəkiliş eləmək və özündə olan nemətləri başqa insanlara göstərmək və hər anını çəkmək, hara getdi. Bu cür şeyləri insan, yəni bacardığı qədər uzaq olmağa çalışmalıdır. Bacardığı qədər yox, insan qətiyyən çalışmalıdır ki, başqa insanların da çünki nəfsi var. İnsan bu cür şeylərə yol verdikdə, yəni başqa insanlara da iki baxımdan
Hələ biz şəkil çəkmənin hökmündən xülasə danışacağıq. Təbii ki, bunu bəzi qardaşlar bilə-bilə eləyirlər. Lakin burada nəyə görə məsləhət görmürük? Burada, yəni bunu iki baxımdan məsləhət görmürük. Birincisi, başqasına zərər verə bilərsən, ikincisi özün-özünə zərər verə bilərsən. Başqasına zərər vermək necə olur? Necə ki, sualda qeyd olundu ki, insan başqa insanlar, elə insanlar var ki, sən övladının, məsələn, gözəl şəkillərini çəkib göndərirsən, hansısa insanın övladı xəstədir, şikəstdir və yaxud da övladına həmin günü göstərə bilmir və sən o insanları, ən azından sən öz dostluğunda, şəxsi dostluğunda olan elə insanların olduğunu bilə-bilə bunu qoymağın, o insan açıb sənin profilinə baxanda o insan təsirlənəcək, o insan üzüləcək və belə şeyləri sən fikir verməlisən bir müsəlman olaraq. Müsəlman insan çalışmalıdır ki, başqalarına da əziyyət verməsin. İstər bilərəkdən, istər bilməyərəkdən və buna müsəlman fikir verməlidir. Və həmçinin biz onu demək istəmirik ki, insan özündə olan nemətləri yəni izhar eləməsin. Bu başqa bir məsələdir. Yəni insan təbii ki Allah Subhanahu taala yəni öz müsəlman qulunu güclü və nemətlərini üzərində izhar etdirən olaraq görmək istəyir. Amma insan bunu elə bir şəkildə eləməlidir ki, hətta zəif insanlar bundan təsirlənməsin. Və bunu hikmətli şəkildə eləməlidir insan. Hikmət isə nədir? Hikmət vad'u şey fi mawdu'ihi. Bir şeyi öz doğru yerinə qoymaqdır. Və ona görə qardaşlar dedi ki, hikmət sözün anlamı vəd'u şey fi mawdu'ihi bir şeyi öz doğru yerinə qoymaqdır. Ona görə də hikmətdəndir ki, ümumiyyətlə aqil bir insan hökm verəndə necə ki şəriətdə bir fəqih hökm verəndə, bir cəmaət barədə hökm verəndə onların içində ən zəifləri nəzərə alır. Eləcə də ağıllı bir insan öz nemətlərini, həmçinin özündə olan nemətləri o cür nəfsi olan insanları nəzərə almalıdır ki, başqa insanlarda problem və yaxud da nəfslərində istək yaranmasın. Halbuki baxmayaraq ki, sahabələrin nəfsi bu belə məsələlərdə bir-birinə daha çox yardımlaşırdılar və necə ki, buyurulur ki, ayədə وَيُؤْثِرُونَ عَلَى أَنفُسِهِمْ وَلَوْ كَانَ بِهِمْ خَصَاصًا Bu, o sahabələrin sifəti idi ki, onlar özləri ehtiyaclı ola-ola öz müsəlman qardaş və bacılarını özlərindən üstün tuturdular. Yəni, öz ehtiyaclarını, onların ehtiyaclarını özlərindən önə çəkirdilər. Biz bugün təbii ki, sahabələr kimi bu məsələdə ola bilməsək də, ən azından çalışmalıyıq ki, zəif olan müsəlmanları belə məsələlərdə və yaxud da hansısa nemətlərə nail olmayan müsəlmanları belə məsələlərdə qıcıqlandırmayaq və onların daha həmin nemətləri arzulamağına və yaxud da yəni təəssüflənmələrinə səbəb olmayaq. Ki, bu da bir növ onlara əziyyət verməyin qarşısını almaqdandır və dinimiz də məsləhə məfsədə dini olduğu üçün yəni nədə xeyir varsa o götürülür, yəni, təbii ki, şəriətə uyğun şəkildə və nədə şər varsa ondan çəkinilir. Və ona görə də bu məsələlərə fikir vermək lazımdır. Həmçinin dedik ki, bu cür şəkilləri, videoları paylaşmaq iki tərəfdən düzgün deyil, iki şeyə görə. Birincisi, başqasına zərər verə bilərsən, onu izah etdi. İkincisi isə özünə zərər verə bilərsən. Təbii ki, bu barədə alimlər danışıblar. İnsan özündə olan nemətləri necə və nə cür başqa insanlara nümayiş etdirə bilər. Və insan bu məsələdə də məsləhəyə, məfsədəyə riayət eləməlidir. Və bu cür şeydə biz bilirik ki, dinimizdə gözdəymə deyilən bir anlayış var ki, yəni başqa insanlarda həqiqətən də yəni başqa insanların nəfsi olduğu üçün nəfslər daim bir-biri ilə qarşılıqlı əlaqədədir. Ona görə də bir insanın nəfsində olan nəfsi bir şey çəkə bilər və bu əsnada gözdəymə baş verə bilər ki, bu da çox zaman hansı insanlara buna düçar olurlar? Özlərində olan nemətləri, bütün günü özlərində olan nemətləri başqalarına nümayiş etdirən insanlarda daha çox baş verir. Görsən ki, insan imkanlıdır, amma görsən ki, xəstəliklərdən yaxa qurtara bilmir. Görsən ki, insan nemətlər içərisindədir, amma kiçik bir müsəlmanda olan kiçik bir neməti arzulayır. Halbuki müsəlman
O qədər də imkanı yoxdur. Halbuki onda elə bir nemət var ki, o varlı insanda o yoxdur. Və sairə çox misallar çəkmək olar. Özünüz daha çox misal çəkə bilərsiniz ki, bunlar hamısı təcrübədən keçmiş şeylərdir. Ona görə də bir müsəlman çalışmalıdır ki, başqasının özü özünü gözə gətirməsin. Yəni insanın daim ona görə Qurani-Kərimə baxsaq görürük ki, neçə yerlərdə deyir ki, öz əllərinizlə qazandıqlarınıza görə deyə mimma kəsəbət əydikum sözü Qurani-Kərimdə az işlədilmir. Yəni öz əllərinizlə qazandığınıza görə, yəni Allah Taala yəni bu misalı niyə çəkir? Çünki insan nə edirsə özü özünə edir. Və yəni problem ondadır ki, biri var ki, problem onda deyil ki, sən ehtiyatsızlıqdan sənin gözləmədiyin bir halda sənə göz dəysin. Problem odur ki, sən özün hər gün özünə göz dəyməsinə səbəb olursan. Problem onda olur ki, insan hər gün özü özünə və yaxud da özünə qarşı həsəd olunmağına qapı açır. İnsan özünə qarşı göz dəyməyə qapı açır və bu cür etmək də doğru deyil. Yəni sən öz şəkilləri profilə qoymaqla bu cür hala sanki bir səbəb olmuş olursan. Ona görə də bu cür də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Deyir ki: "Lə darara və lə dirar." Zərər vermək yoxdur, zərərə qarşı zərər vermək də yoxdur. Həmçinin yəni insan çalışmalıdır ki, bu cür hallardan uzaq olsun və buna qapı açmasın. Ona görə də şəriət bir şərə qapı açmağı da, yəni zərərə qapı açmağın da qarşısını alır. Ona görə də xülasə bu cür əməllərdən uzaq olmaq şiddətlə tövsiyə olunur. Sonuncu qeyd eləmək istədiyim məsələ isə telefonla şəkil çəkmək, videolar çəkmək və bunu paylaşmaqdır. Təbii ki, video ilə şəkil çəkmək artıq çoxunuz bilirsiniz fərqini ki, video barəsində alimlər danışıblar. Yəni dəvət məqsədi ilə və s. Həmçinin ümumən video yəni çəkiliş şəkildən yüngüldür. Və təbii ki, şəkil çəkmək sırf bura daxildir. Qadağana və haram hökmünə daxildir ki, çox müsəlmanlar buna fikir vermir. Təəssüflər olsun ki, buna fikir vermirlər. Artıq söhbətin əvvəlində dedik ki, şəkil çəkmək ammət bihilbal və müsəlmanları, yəni bu problem artıq ictimailəşib, hər yana yayılıb bu vasitələrin, müasir vasitələrin yayılması səbəbindən. Amma bu o demək deyil ki, insan nə olursa olsun, insan öz dinini qorumalıdır. Bu cür şeylərlə öz şəkillərinin, öz ailə şəkillərinin və s. insan ehtiyat eləməlidir ki, hətta o cür şəkillər bunun zərərlərindən biri də odur ki, insanın o çəkdiyin şəkillər və yaxud da ailənin çəkdiyi şəkillər sabah harasa yayıla bilər, kiminsə əlinə keçə bilər, sənə zərər vermək istəyən bir insanın əlinə keçə bilər. Bu hələ zərərlərdəndir ki, yenə də özünüz daha çox saya bilərsiniz bu zərərlərdən. Amma biz hələ bu zərərlərdən ən birincisi şəriətimizə və dinimizə müxalif olanı qeyd edirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Lənəllahül-müsəvvirinə-vəl-müsəvvirat." Allah Teala şəkil çəkənə və çəkdirənə şəkil çəkdirən kişi və qadınlara lənət etmişdir. Və bu barədə çoxlu hədislər vardır ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm əmri ilə də şəkil olan yəni qəbirlərdən onların təmizlənməsi əmr olunur və çoxdur bu barədə rivayətlər, mötəbər səhih rivayətlər. Ona görə müsəlman yəni daim dinini önə çəkməlidir və bu cür şeylərə, nəfsinə ani ləzzətlərə görə yola verməli deyil. Ola bilər sən gözəl mənzərəli bir yerə gedəsən, onu çalış qəlbində, hifzində saxla, o şeyləri çəkməklə. Onsuz da bu problemli, keçməkeşli həyatda o şəkillərə dönə-dönə baxa bilmirsən. Hər gün öz problemi var. Bir az baxdın, bir iki gün yaddan çıxıb keçəcək həmin şəkillər. Amma sən gör nə qazandın? Dininə müxalif olan bir halı qazandın və ola bilsin ki, Allahı qəzəbləndirən əməllər edirsən, onları çəkməklə telefonda saxlayırsan. Ən yaxşısı onları sil və qalmasın. Və beləcə həm dünyavi, həm dinivi salamat saxlamış olarsan, təbii ki, bunun zərərləri hər kəsə məlumdur ki, o cür saxlanılan şəkillərdən, ailə şəkilləri, istər başqa şəkillərdən nə cür problemlər yaranır. Ona görə də insan öz dinini qoruması hər şeydən üstündür və dinin qorunması bütün məsələlərdən daim önə çəkilməlidir. Belə edərsə insan
dini və dünyası da salamat qalar. Bu qədər inşallah. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.